və Kocaeli şəhərindən xəbər verdik. Ümumili liderin adı Türkiyənin İzmir şəhərində də əbədləşdirildi. Ümumili lider, Çağdaş Azərbaycanın qurucusu Heydər Əliyevin adı İzmir'in ən gözəl güşəsində tarixlərə yazıldı. Hazırda İzmir'in qarşı yaxa səmtindəyik. Burada həm Heydər Əliyev adına park, həm də gözəl bir abid açıldı. Biz bir millət, iki dövlətik. Azərbaycan və Türkiyə arasındakı münasibətləri xarakterizə etmək üçün istifadə olunan bu milli konsepsiyanın fəxrlə, qürurla səsləndirdiyimiz bu müdrik kəlamın müəllifi ümumili lider Heydər Əliyevə vəfa borcumuz sonsuzdur şüarı ilə yola çıxan İzmir-Azərbaycan Mədəniyyət və Həmrəlik Dərnəyi onun adını İzmirdə əbədiləşdirdilər. İzmirin Qarşıyaxa Bələdiyyəsinin təşkilatçılığı ilə Türkiyə və Azərbaycandan hökumət nümayəndələrinin, millət vəkillərinin və İzmirlilərin qatıldığı Heydər Əliyev adına parkın və abidənin açılış mərasimində hər iki ölkənin dövlət himnləri səslənib. Ümumili liderin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Qarşıyaxa Bələdiyyəsinin sədri Hüseyin Mutlu Akpınar Bakının qardaş şəhəri İzmirdə ümumili liderin adına parkın açılmasını tarixi bir hadisə adlandırıb. Bundan sonra Türkiyənin qurucusu Mustafa Kemal Atatürk'ün ən çox sevdiyi və ömrünün çox hissəsinin keçirdiyi bu şəhərdə dahi şəxsiyyət Heydər Əliyevin də adının əbədiləşdirilməsinin Türk dünyasının hər iki şəxsiyyətinə verdiyi ən böyük dəyərdir deyib. Heydər Əliyevi kim olduğunu, Azərbaycanın nasıl yer olduğunu, nasıl tek devlet, iki millet olduğumuzu burada öğrenecekler. Haydar Aliyev anıtı hayırlı uğurlu olsun. Yaşasın Azerbaycan, yaşasın Türkiye Cumhuriyeti, yaşasın Haydar Aliyev, yaşasın Mustafa Kemal Atatürk. İzmir-Azərbaycan Mədəniyyət və Həmrəlik Dərnəyinin sədri Mülazim Pasa çıxışında bu işin təşəbbüskarı olduğu üçün qürur duyduğunu dilə gətirib. Millət vəkilləri Qənirə Paşayeva və Sona Əliyeva çıxışlarında Çağdaş Azərbaycanın qurucusu Heydər Əliyevin keçdiyi çətin və keşməkeşli yoldan bir milləti var etmək üçün tarixin ən sərt zamanlarında apardığı mübarizələrdən danışıblar. Azərbaycan Cumhuriyyətinin bağımsızlığını biz təkrar qazandığımız yıllarda devam etdirərək devlet siyasi düşüncesine getiren ve biz Azerbaycan'da Türkiye bir millet, iki devlet diyen Haydar Aliyev'in, milli liderimiz Haydar Aliyev'in bugün Karşıyaka'da, İzmir'imizde anıtının açılması bu çok büyük bir hadisedir. Diaspora Komitəsinin sədri müavini Vali Hacıyev də Heydər Əliyevin adının əbədiləşdirildiyi bu parkın gələcək nəsillər üçün də bir örnək olacağı, Azərbaycan-Türkiyə birliyi var olduqca bu cür parkların, abidələrin sayının artacağını deyib. İzmirdə, qarşı yakamızda Haydar Aliyev parkının içərisində büyük dövlət adamının büstünün açılışını gerçekleştirdik. Anlamlı bir gündə gerçekleştirdik çünkü Hocaeli'de yaşanan katliamının 26. yıl dönümünde büyük devlet adamını burada bir kez daha ölümsüzleştirmek hem de Hocaeli'de yaşamını yitiren yurttaşlarımızın ruhlarına bir Fatiha okuyarak, dua ederek onları andık. Milli liderimiz Haydar Aliyev'in bugünkü abidenin en karşı yakanın en güzel kentinde ve semtinde açılması ciddi bir onur oldu. Bu benim en güzel, mutlu günümdür. Size teşekkür ediyorum. İzmir'e bu milli liderin münasebeti tamamıyla başkaydı. Çok severdi buranı. Sadece olarak bir Azerbaycan halkının değil, tüm Türk dünyasının bir liderliğini etmiş bir insanın abidesinin burada koyulması doğrudan gurur verici. Heydər Əliyev'in hemşe bir sözü vardı. Ben hemşe fəxr etmişim ki, bir Azerbaycanlı ve xarici ölkələrdə yaşayan Azərbaycanlılar, dünyanın arasında yaşamasına asıl olmayaraq, bütün Azərbaycanlıların bir gün qürurludur ki, onun belə bir dahisi var. Qonaqlar İzmirin Bornova səmtində yerləşən Azərbaycan Dostluq Parkı və Xocalı abidəsini ziyarət edib, Xocalı soyqırım qurbanlarını danıblar. Bələdiyyə rəhbərlərinin, valilərin və millət vəkillərinin qatıldığı ziyarətdə 26 il öncə Xocalıda ermənilərin günahsız insanlara yaşatdığı zülümlərdən danışılıb, bu qanlı tarixin unudulmaması və ədalətin bərqərar olmasının vacibliyinə diqqət çəkilib, Xocalı abidəsinin önünə qərənfillər qoyulub. Vüsalə Abbasova, Space TV, İzmir.